Bakı Şəhər İcra Hakimiyyətinin qərarına uyğun olaraq paytaxt ərazisində təmizlik və abadlıqla bağlı ümumşəhər iməcliyi keçirildi. Proses bayramın gəlişi münasibətilə Novruz bayramını təmiz şəhərlə qarşılayaq devizi ilə baş tutdu. Təmizlik işləri zamanı prospekt və küçələr boyunca yerləşən ictimai iaşə, ticarət və digər obyektlərin vitrinləri, köşklər, habelə avtobus dayanacaqları yuyulub təmizləndi. Obyektlərin qarşısında ərazinin gözəlliyinə xidmət edən güllər və həmişə yaşıl kollar əkildi. Eyni zamanda Bakı Şəhər İcra Hakimiyyəti Kommunal Təsərrüfat Xidmətlərinin texnikası yol və prospektləri yuyucu maddələrlə təmizlədi. Bu işlər çərçivəsində küçə və prospektlərin yuyulması, dayaqların, işıq dirəklərinin yuyulması, eyni zamanda yol ətrafında yerləşən ağac kollarının budanması, kolların tozdan yuyulması, qış zamanı yaşıllıq zolaqlarına dəymiş ziyanların aradan qaldırılması məqsədi ilə yaşıllıq zolaqlarının yenilənməsi, yeni güllərin əkilməsi işləri həyata keçirilir. Məhəllələrdə təmizlik işləri həyata keçirilir. Abad məhəllələrdə uşaqların əyləncə mərkəzlərinin ərazilərinin təmizliyi işləri həyata keçirilir. Və bunu xüsusi qeyd eləmək istərdim ki, bu günlər Cənab Prezidentin səyi nəticəsində Bakı Şəhər İcra Hakimiyyəti maddi texniki bazası möhkəmləndirilmişdir və bugünkü tədbir digərlərinə nisbətən daha geniş miqyaslı əhatə edir. Və bunu da xüsusi qeyd eləmək istərdim ki, ictimai yaşayış obyektlərinin sahibləri, sakinlərimiz də bu prosesə aktiv qoşulub və daha da aktiv qoşulmasını tövsiyə edərdik. Qeyd edək ki, iməcilik tədbirləri gün ərzində paytaxtın bütün rayonlarında keçirildi.